53'te deyir ki, şahmat yarışında müxtəlif peşə sahibləri olan deyir, 6 oyuncu iştirak edirlər. Mühəndis və müəllim, mühəndis, müəllim, həkim, sürücü, çilingər və bənna. Yarış haqqında aşağıdakılar məlumdur. Birinci dövrədə deyir, A həkimlə müəllim B ilə Q, Y ilə deyir, oynadı. Birinci dövrədə 3 oyun keçirildi. Elə bir ki, birinci dövrədir, orada A kimlə oynayır? Həkimlə oynayır. Elə bir ki, eyni zaldadırlar. A bir masa arxasında həkimlə oturur. Yəni buradan o çıxır ki, A həkim deyil. Eyni anda həmin zalda müəllimlə B bir masa arxasında şahmat oynayır. Müəllim və başqa bir masada da eyni anda, yəni birinci dövrədə Q ilə Y bir masada oturub şahmat oynayırlar. Buradan o nəticəyə gəlirik ki, A həkim müəllim deyil, həkim müəllim deyil. Daha sonra B həkim müəllim deyil, Q və Y də həkim müəllim deyil. Onlar başqa şəxslərdir və ayrı-ayrı masa arxasında oturublar. Q-dan da həkimlə müəllimi çıxırır, Y-dən də həkimlə müəllimi çıxırır. Deməli, həkimlə müəllim T-yə Z-ə qalır. Və bunlara nöqtə qoyuram ki, biri həkim olacaq, biri də müəllim olacaq. Digərlərini isə minus işarəsi qoyuruq. İkinci dövrədə T bənna ilə, həkim isə D B ilə oynadı. Deməli, T də bənna ilə bir masa ətrafındadır ikinci oyunda, həkim də B ilə bir masa ətrafındadır. T'dən bənna ilə həkimi çıxıram, T'dən bənna ilə həkimi çıxırıq. Onda T nə qalır? Müəllim. T müəllim imiş. Onda Z nə qalır? Həkim imiş. B həkim isə deyil, B ilə oynadı. Deməli, B də həkim deyil. Bunu zaten çıxdıq buradan. Üçüncü dövrədə Y mühəndislə oynadı. Deməli, Y də mühəndis deyilmiş. Yarışın sonunda nəticələr belə oldu. B birinci oldu. Və B-yə bura birinci yazırıq. Q və mühəndis ikinci, üçüncü yerləri deyə tutmuşlar. Q da ikincidir. Hələş qeyd edirəm. T dördüncü yeri tutub. Z və çilingər 5-ci və 6-cı yerlərdə tutdular. Z ilə çilingər. Z də deməli 5-ci yeri tutuldu. Tamam. Deməli, o buradan bir məsələnin canı buradadır. Elə bir ki, əsas ipucuları burada verildi. B birinci deyə oldu. Q və mühəndis də ikinci və üçüncü yerləri. Deməli, burada nəticəyə gəldi ki, B mühəndis deyilmiş. B-dən mühəndisi çıxırım. B çilingər də deyilmiş. B-dən çilingəri də çıxırım. Daha sonra Q və mühəndis ayrı-ayrı şəxslərdir. İkinci, üçüncü yerləri tutublarmış. Q-dan da çıxıram həm mühəndisi, həm də çilingəri. Q-dan çıxıram mühəndis, çilingəri. Q-dan mühəndisi, bir də çilingərə minus işarəsi qoyuram. Onu buradan çıxır ki, belə nəticə. Mühəndis kimiymiş? A-ymış. Çünki hamısına mühəndisə minus qoymuşam, bir dənə A-ya. Bura boş qana qalıb, bura bir dənə minus işarəsi alır. Buradan da baxırıq ki, Y hənə düşür. Çilingər. Çünki hamısına çilingərə minus işarəsi qoymuşam, bir dənə boş qana buna qalıbdır. Bu da çilingər olduğuna görə digərlərinə minus işarəsi qoyuram. Daha sonra deyir ki, T dördüncü yeri tutub, Z və çilingər kimdirsə də onlar 5-ci, 6-cı yeri. Buradan da bu nəticə gəlir ki, T, Z, çilingər deyilmiş. Deməli, T-dən də, Z-dən də çilingəri çıxmalıyam. T-dən də, Z-dən də çilingəri çıxırıq. Zaten bunları çıxmışıq. Yaxşı, buradan başqa nəyə tapa bilərik? Q, Y mühəndislə oynadı. B, Q mühəndis deyil. Bizdən birinci, ikinci, dördüncü yerləri sortur. Biz B-ni tapmamışıq buradan. Deməli, bənna var, burada da sürücü var. Nəsə minuslarda, deməli, buradan B. Hamısını minus qoymuşam. Q-ya bənniyə işlət yazmamışam, sürücüyə işlət yazmamışıq. Q mühəndis də oynayıbdır. Bu da aydın məsələdir. Z və çilingər 5-ci, 6-cı yerləri tutublar. T bənna ilə, həkim isə T, həkim bənna deyil. T-dən həkimlə bənanı çıxmışam, B-dən də həkimlə bənanı çıxmalıyam. Hə, burada bunu qeyd eləməmişik. B həkim bənna deyil. B-dən bənanı da çıxmalıyam. Onda B-yə nə qalır? Sürücü. B sürücüdürsə də digərində Q-da nə olacaq? Bənna. Hamısını tapdıq. Bizdən də soruşur ki, birinci, ikinci, dördüncü yerləri kimlər tutub?
Birinci, ikinci, dördüncü yerler. Birinci yer B'dir, ikinci yer Q'dur, dördüncü yerdə T'dir. Hətta bunların da yerlərini təyin edə bilərik. Deyirdi ki, bizə birinci mühendis neçənci yer idi? Mühendis üçüncü yer idi. Və buraya 3 yazaram, çünki A mühendisdir. 1, 2, 3, 4, 5 gedib, 6 da nəyə qalar? Y qalar. Hamısının həm yerini tapa bilirəm, həm də ki, peşəsini tapa bilirik. Onda da 53'te olur cevabımız Y variantı. Sürücü, bənmə müəllim. İki salaq digər sualımıza. 6-cı suallarda deyir ki, bir marketdə K, L, M, N, P, R, S və T markalı sabunlar satılır. Sabunlar aşağıdan yuxarıya doğru, bu çox önəmli məsələdir. Sıralama yəni aşağıdan yuxarıya doğru olacaq. 1, buraya yazdık 2, bura 3, bura 4, bura isə 5. Ve 5 dənə rəf yerləşdirilmişdir. Rəfə yerləşdirilmişdir. Sabunların yerləşdiyi rəflərlə əlaqədar aşağıdakılar məlumdur. Hər rəfdə ən çox 2 fərqli markanın sabunları yerləşir. Yəni ən çox deyil, bir rəfdə 2 dənə sabun ola bilər. Üçüncü rəfdə ancaq P markalı sabunlar var. Üçə bax yalnız P yazılır. Bu dəyişməyəcək. N və L markalı sabunlar S markalı sabunlardan bir rəf yuxarıdadır. Deməli N-lə L markalı sabunlar S markalı sabunlardan bir rəf yuxarıdadır. Aralarında bir rəf fərq var. K markalı sabunlar T markalı sabunlardan fərqli rəfdə, K ilə T fərqli rəflərdədir və M markalı sabunlardan bir rəf aşağıdadır. K M-dən bir rəf aşağıdadır. M yazıram aşağıya da K. 101. R markalı sabunlar S və M markalı sabunlarla eyni rəfdə deyirlər. R markalı sabunlar S və M markalı sabunlarla eyni rəfdə deyil. R-də S-lə M-lə bir yerdə deyil. Yazdım buraya S, burada yazdım M. Bunlar da eyni rəfdə ola bilməz. S markalı sabun P markalı sabundan aşağı rəflərdən birində yerləşir. S-də deyil, P-dən aşağıdadır. Yaxşı, S P-dən aşağıdadırsa da ya 2-də olacaq, ya da 1-də olacaq. Bizə də şərt vermişdi ki, S-in üzərində N-dən L olmalıdır. Onda mən S-i 2-yə yaza bilmərəm. Əgər S-i 2-yə yazsam, bunun üzərindəki rəf, 3-cü rəfdə orada da deyir ki, yalnız P olacaq. Onda deməli, S-in yeri 1-ci rəf imiş. Ki, bunun üzərində də N-dən L var. Bax, N-dən L də buraya yazılır. P S-dən yuxarıdadır, bəli. P S markalı sabundan yuxarıdadır. M'də K'dan bir mərtəbə yuxarıdadır. Onda K'nı biz buraya yazsaq, M dolar burada. Deməli, bizdə K'nın yeri məlum, M'in yeri məlum. Daha sonra N'in yeri məlum, L'inki məlum, P'ninki məlum, S'inki məlum. Qaldı nə? R-lə T. R-lə T haqqında nə məlumat verirdi? Deyirdi ki, R, S-lə M-lə bir yerdə olmaz. R, S-lə M-lə bir yerdə olmaz. Həm də ki, bu ikinci rəfi görürsünüz. Burada 2 dənə sabun var. Ta buranı da bağladıq. Bir rəfdə 2 dənə artıq olmaz. R, S-lə M-lə bir yerdə olmayacaq. Yəni, R-lə buraya yazamayacaqsan. Nə də ki, buraya yazamayacaqsan. Onda R'in yeri haraymış? R'in yeri bu K'nın yanıymış. Daha sonra qalır T. T'ni də bilmirəm. T, K ilə bir yerdə olmaz. Zaten K ilə R 2 dənə sabun olaraq buranı bağladıq. Qalır bir dənə T'miz. Bax, o T burada da ola bilər. M-in yanında. Ehtimalıdır. O T birinci rəfdə də ola bilər. Bunun məsələnin maketi budur. Buna əsasən biz 3 dənə sualı cavablandırmalıyıq. Deyə aşağıdakılardan hansı mütləq doğrudur? R markalı sabunlar birinci rəfdədir. Xeyr. R və K markalı sabunlar eyni rəfdədir. R ilə K eyni rəfdədir. Doğrudur. Cavab B variantı. C-yə baxaq. L markalı sabunlar 5-ci rəfdədir. L 5-ci rəfdə deyil, səhv deyil, 2-ci rəfdədir. M və T markalı sabunlar eyni rəfdədir. L və M və T, M-lə T. Eyni rəfdə ola da bilər, olmaya da bilər. Nə mütləq səhv deyil, nə də mütləq doğru deyil. M markalı sabunlar 4-cü rəfdədir. M markalı sabunlar 4-cü deyil, yanlışdır, 5-ci rəfdədir. Digər suallarımıza da baxaq, buna aid olan. Bunu da belə eləsək, tam görsənər. 55-də nə deyir? Elə 55-56-ında
Burdaşlara əsasən eləyək. Bu buranı bir dənə səliqəyə salım. 55'te deyir ki, aşağıdakilerden hansı mütləq səhvdir? T markalı sabunlar birinci rəfdədir. Doğru da ola bilər, olmaya da bilər. T 5'te və 1'də ola bilər. N markalı sabunlar T markalı sabunlardan aşağı rəfdədir. N T'dən aşağıdadır. N T'dən aşağıda ola bilər. N T'dən yuxarıda ola bilər. R markalı sabunlar M markalı sabunlardan bir rəf aşağıdadır. R M'dən bir rəf aşağıdadır. R M'dən bir rəf aşağıdadır. Bu doğru fikirdir. Bizdən səhv sorulur. S markalı sabunlar dördüncü rəfdədir. Bu yanlış fikirdir. Çünki S markalı sabunların yeri konkret tapılır ki, birinci rəfdədir. 56'da deyir ki, T markalı sabunlar 5-ci rəfdə olarsa, T deyə əgər 5'də olarsa, bu buradan T'nin üzərinə xətt çəkdim ki, deyir ki, 5'də olsaydı. Aşağıdakilerden hansı mütləq səhvdir? S markalı sabunlar birinci rəfdədir. Bu doğrudur. K markalı sabunlar S markalı sabunların üstündəki rəflərin birindədir. K markalı sabunlar S markalı sabunların üstündəki rəflərin birindədir. K S'dən yuxarıdadır. Doğru deyil. R markalı sabunlar L markalı sabunların üstündəki rəflərdən birindədir. R L'dən yuxarıdadır. Bu da doğru fikirdir. Bizdən səhv sorulur. P markalı sabunlar R markalı sabunların altındakı rəflərin birindədir. P R'in altındakılardan birindədir. Rəflərdən. P R'in doğrudur. N markalı sabunlar dördüncü rəfdədir. N markalı sabunlar ikinci rəfdədir. Bu yanlış fikirdir. Növbəti sualımız buranı bir sərgiyə salaq. Bir 57-58. Aysel, Bahar, Cəmilə, Davud, Emin. Deməli, Ayseldir, Bahardır, Cəmilədir. 3 dənə qız var. Davuddur, Emindir, Fuaddır. 3 dənə də oğlan var. Mağazaların birindən ağ, sarı və qara rənglidir 300 ayaqqabı. Deməli, 3 dənə ayaqqabımız var. Biri ağdır, biri sarıdır, biri qaradır. Bir ədəd qara şalvar var. Bir ədəd yaşıl don var. Bir ədəd qalstuk var. 2 ədəd isə gözlük var. Bunlarla deyə əlaqəli aşağıdaşlar məlumdur. Gözlüklərdən birini kişi bizim üçün vacib məsələdir. Birini isə qadın almışdır. Qara şalvar alan kişi qalstuk almamışdır. Yaşıl don alan qadın başqa heç nə almamışdır. Qalstuk alan kişi ağ ayaqqabı da almışdır. Davud yalnız qara ayaqqabı almışdır. Aysel sarı ayaqqabı və gözlük almışdır. Deyə aşağıdaşlardan hansı mütləq səhvdir? Bahar gözlüyü almışdır. Bax, deyə Aysel sarı ayaqqabı və gözlük alıb. Deydi ki, qadınlardan biri, kişilərdən də biri eynək götürməlidir. Da qadınlardan eynəyi götürən Ayseldir. Bu gözlük götürüb. Düzdür. Da başqa qadın gözlük götürə bilməz. Aşağıdaşlardan hansı mütləq səhvdir? Bahar gözlük götürmüşdü, ola bilməz. İki dənə gözlük var. Birini kişi, birini qadın götürməlidir. Özü şərtdə deyir ki, qadınlardan Aysel gözlük götürüb. Deməli, yerdə qalan gözlüyü kişi götürməlidir. Qadın ola bilməz. 58. Qara şalvarı Emin almışdırsa da, Fuad ilə bağlı aşağıdaşlardan hansı mütləq doğrudur? Yaxşı. Davud nə alıbdır? 3 dənə oğlan var idi də. Davudu bilirik ki, Davud yalnız qara ayaqqabı alıb. Qara ayaqqabı. Bu getdi. Qara şalvarı da Emin aldı. Emində. Qara şalvar alsın. Qara şalvar. Bəs deyir, Fuadla bağlı hansı fikir olur? Fuad. Qaydırıq şərtləri. Deyir, qara şalvar alan kişi qalstuk almamışdır. Qalstuk alan kişi, bax, Emin qara şalvar alıb deyil, qalstuk almayıb. Deyir, qalstuk alan kişi, 3 dənə kişi var. Davud, Emin, Fuad. Davuda heç də verə bilmərik. Özü deyir ki, qara ayaqqabı aldıqsa bitdi.
Eminə özü deyir şərtdəki qara şalvar alsın, çox bitdi. Yerdə qalan nə varsa da kişi haqqında fikir o Fuada aiddir. Deyir ki, qalstuk alan kişi ağ ayaqqabı da almışdı. Həmin o kişi dediyi Fuadı nəzərdə tutur. Qalstuk alıb, ipin üstünə alıb, ağ ayaqqabı. Ayaqqabı. Bizdən soruşur ki, qara şalvarı eminə almışdı. Fuadı ilə bağlı arkadaşlardan hansı mütləq doğrudur? 100% ağ ayaqqabı almışdır. Bu da bu qədər. Yəni hər şeydə cədvəl çəkməzlər. Dediyim ki, məsələnin şərtini oxumaq lazımdır. Daha sonra isə sağa verilən sualları oxumaq lazımdır. Bundan sonra keçid alsan digər elementlərə. Bu 59 da cəhətlərlə bağlıdır. Şimal, cənub, şərq, qərb. Əvvəldə də bunu səhv etmirəmsə də bir test tapşırığı izah eləmişik. Hə, burada bir dənə şimal, cənub, şərq, qərbi bilməlisən. Bir də şərtləri diqqətlə oxuyandan sonra ortalığa çıxacaq. Nə təklif edir bizə? Deyir ki, S-dir, T-dir, U-dur, V-dir, Y-dir, Z-dir. Buradan bax istiqamətləri yazaram. Şimal, buradan cənub, buradan qərb, qərb ürək tərəf. Buradan da şərq. İstiqamətlər bunlardır. İndi bizə deyir ki, S-in evi Z-in evindən 20 metr qərbdədir. S-in evi Z-in evindən 20 metr qərbdədir. S yazaram o belə. S, bunu buradan yazıram. S. 20 metr Z-dən qərbdədir. Bunlar da gözümün önündədir ki, buna baxıb əsasən təyin edirəm. T-nin evi Y-in evindən 20 metr qərbdədir. T-də Y-dən 20 metr qərbdədir. T-də Y-dən 20 metr qərbdədir. Hələ ki qeyd edirəm. V-nin evi U-nun evindən 20 metr qərbdədir. V də U-dan 20 metr qərbdədir. Bizdən soruşduğu nədir? Y-in evi V-nin evinin şimal-şərqində. Y-in evi V-nin evinə nəzərən şimal-şərqdədir. Y-in evi V-nin evinə nəzərən şimal-şərqdə düz deyir də, bax. Y V-nin harasındadır? Yuxarısındadır, düzdür. Yəni, ehtiyac yoxdur ki, tam elə üstündə olsun. Yəni, üst üstələrdə bir yerdədirsə də şimalındadır. Deyir, şimalındadır Y V-nin, hə. Özü ha tərəfə yaxındır, şərq tərəfə yaxındır, düz yazmışam bax. V, Y-in şimal şərqindədir. Y Z-in cənubundadır. Y deyil, Z-in cənubundadır. Düz deyil də, Y Z-in düz altına düşür, bax, cənubuna düşür. Belə düz yazmışam. Mətnə əsasən deyir, Unun evi. T-yə nəzərən, bax, buna nəzərən, deyir, hardadır? Aşağısındadır, cənub sözü olacaq. Şərqə meyilli deyilən, cənub şərqində olacaq. Bu da cavab o variantı. Bu quruluşla istədiyiniz hərfləri birbaş cavabı getmiş olardı. 60-cı sual. 60-61. Rahat sualdır. Biraz diqqətli olmaq lazımdır. Bir dənə sxemi çəkə bilsən, öhdəsindən gəlmək olacaq. Deyir ki, müəllim Əliyə deyir, hər biri fərqli rəngdə olan deyir, 4 dənə karandaş vermişdir. A, B, C, D, Y, F hərfləri ilə işarə edilmiş 6 qutunu bu karandaşlarla deyir, boyuyub, müəyyən qayda ilə deyir, sıralamasını tapşırıbmış. Bu qaydalar deyir, aşağıdakılar kimidir? Hər bir qutu fərqli rəngdə boyanıb olsun. 4 dənə karandaş verim. 4 fərqli rəngin hamısı istifadə olunub. C qutusu D qutusuna toxunur. Yazaram o belə. D qutusuna toxunur. C və D qutularının hər biri F-ə toxunur. C ilə D hər biri F-ə toxunur. A, B, C, D qutularının hər biri Y-yə toxunur. Burada bir dənə Y yazaram. A, B, C, D. Burada A, B yazarım. Hələ ki AB-ni bir-birinə toxundurmaram. Çünki o şey haqqında məlumat vermir. Yuxarıda deyil verilənlərdən başqa heç bir qutu bir-birinə toxunmur. Yəni düz yazmışam. Aynen bir-birinə toxunmamalıdır. Bir-birinə toxunan deyil 2 qutu çox önəmlidir. Bir-birinə deyil toxunan deyil 2 qutu fərqli rəngdədir.
Bizə məsələ bunu verir. Deyir, hansı qutular ki, bir-birinə dəyəcək, bunlar fərqli rəngli olacaqlar. Və cəmi də saat 4 dənə rəng veribdir. 4 karandaş deyib vermişdir. Hərfləri ilə işarələmiş 6 qutunu deyib bu karandaşlardan boyayıbdır. Aşağıdaşlardan deyir, hansında verilən 2 qutu mütləq fərqli rəngdədir. O qutular bir-birindən fərqli olacaq ki, onlar bir-birinə dəyəcəklər. 60-da deyir, A ilə B. Fərqli də ola bilər, eyni də ola bilər. Bir-birinə dəymirlər. B və C. B ilə C bir-birinə dəymir. D ilə A bir-birinə dəymir. C ilə F bir-birinə dəyir. Bax, bunlar mütləq şəkildə fərqli rəngdə olmalıdırlar. Y və F bir-birinə dəymirlər, yəni fərqli rəngdə ola da bilər, olmaya da bilər. 61-ə baxaq. A və F qutuları eyni rəngdə isə, A ilə F eyni rəngdə olsa, bax, bu ağ olsa, tutaq ki, bu da ağ olsa. Aşağıdaşlardan hansı deyil mütləq doğrudur. B ilə F fərqli rəngdədir. B ilə F fərqli də ola bilər, eyni də ola bilər, heç bir önəmi yoxdur. Tutaq ki, ağ olsa nə olacaq ki? Bir-birinə dəymirlər ki. B-nin rəngi digər qutulardan fərqlidir. Niyə? Eyni ola bilməz, ağ verirəm də bunu. Bunu ağ versəm, o aya dəymir, F-ə dəymir, ola bilər. Eyni də ola bilər, fərqli də ola bilər. A və C fərqli rəngdədir. A ilə C 100% fərqli rəngdə olmalıdır. Çünki sən burada C-yə, C indi eyni rəng verməyə çalışaq. C-yi ağ verə bilərsən, yox. Çünki bu C-yi ağ versən, buradan F ağa dəyir axı. Bir növ elədir ki, A-nın təmsilçisi burada F-dir. A ilə F eyni funksiyanı yerinə yetirir. Çünki eyni rəng alırlar. Elə bir ki, bu F-in yerində eyni rəngdir də. A ilə A-nı gör F-in yerində. A ağ rəngdir. Nətər C ilə eyni rəng ola bilər? Mümkün deyil. Ona görə də A ilə C mütləq şəkildə fərqli rəngdə olmalıdır. Eyni olmağı mümkünsüz bir şeydir. Burada da C variantıdır. Digərini oxuya bilərəm D variantını. Y və F-in Y və F eyni rəngdədir. Y ilə F eyni rəngdə ola da bilər. Y ilə F eyni rəngdə mümkün deyil ola bilsin. Nətər Y ilə F-ə ağ rəng versən? Axı burada Y ağ olsa, A da ağdır. Bir-birinə deyəndə qutular fərqli rəngdə olmalıydı. Bu mütləq sərtdir. Əgər soruşsaydı mütləq sərtdir, və D-ni götürə bilərdik. A və B eyni rəngdədir. A ilə B eyni rəngdə ola da bilər, olmaya da bilər. Növbəti sualımız 62-64. Hə, bu son 4 il, 5 ildə imtahana düşmüş sual tiplərindən biridir. Kiçildim onu. Köhnə bir kitab var, Hakim. Bax, o kitabdan götürülmüş sualdır. Və qəbulda da ilk dəfə iştirak eləmişdir. Son 5 ildə də imtahan suallarından, yaxud da ki, onlayn sınaqlarda iştirak eləmiş sual tipidir. Səliqəli şəkildə, səbirli şəkildə oxuyub, diqqətli şəkildə öhdəsindən gəlmək asan. Sadəcə olaraq tələsmək lazım deyil. Mətnin məntiqi təhlilində sən zaman qazana bilməzsən. Qazanarsın, variantların bəzilərini işləməklə, o da hər testdə olmur. Yüngül atletika yarışında Kanada, Rusiya, İngiltərə, Almaniya 9 dənə idmançı ilə qatılıblar. Bax yazarım. Kanadadır, Rusiyadır, İngiltərədir, Almaniyadır, Yaponiyadır. Və 9 dənə idmançı yarışa qatılıb. Yarışda ən çox idmançı ilə qatılan ölkə Rusiyadır. O 9 dənəni də belə yazıram. Yerləri yazarım. Hə, 1-ci, 2, 3, 4, 5, 6, 7, 8, 9. Elə bir sırayla belə düzülüblər. Deyir ki, yarışa ən çox idmançı ilə qatılan ölkə Rusiyadır. Kanada və Yaponiya yarışa bir idmançı ilə qatılmışdır. Kanada bir idmançı ilə qatılıbdır. Yaponiya da bir idmançı ilə. Qaldı yerdə 7 dənə idmançımız. Yarışı ardıcıl bitirən yarışçılardan heç biri eyni ölkədən deyil. Yarışın sonunda birinci, beşinci, səkkizinci, birinci, beşinci, səkkizinci yerləri eyni ölkənin idmançıları tutmuşdur. Yəqin ki, bu Rusiyadır. Bax, həm orada adını çəkir ki, Rusiyanın çox idmançı ilə qatılıbdır. Bir də buna işarə verir ki, birinci, beşinci, səkkizinci yerləri eyni ölkənin adamları tutubdur. Bax, həmin yerləri Rusiyanı yazsam,
Rusiyada 3 dənə idmançı ilə qatıldı. 7-dən 3 dənəsi getdi, qaldı 4 dənə. Her Alman idmançının ardından bir Rus idmançısı yarışı bitirmiştir. Almandan sonra Rus olmuştur. Alman, Alman. Şimdi bəzi tələbələr deyir ki, niyə bu baş tərəfdə Alman sığışmır birinci yerə? Hər Almandan sonra Rus veribsə, nə ara Rusun biri birinci yerə çıxdı? Birinci yerdən qabaq nə yazır ora? Mənfi birinci yer yazar. Yəni o tələbəni ən çox çaşdırır bu cümlə. Yəni Almandan sonra Rus var deyir. İndi nə ara ki Rus birinci yerə çıxıbdı, ondan qabaq da Alman olub da birinci yerdən qabaq nə ola bilər ki? Yəni mənfi bir. O da mümkünsüzdür. Ona görə də həmin o Almanları Rus'tan qabaq yazıram. Yəni dördüncü yerə yazıram, birində yedinci yerə yazıram. Deməli, Almanda 2 idmançı ilə qatılıbdır. Yerdə qaldı bizim 2 dənə idmançımız. Yəqin ki, onun da biri İngilis olar, biri də ki, ikisi də elə İngilis olar. Başqa da ölkəmiz qalmayıb. Bu məlumatları yazdı. Yerdə qalanların hamısı baxın ay yoldaşlar, ehtimallıdır. Sadəcə olaraq bir şərtə də riayət eləməlisən ki, ard-arda eyni ölkənin idmançıları ola bilməz. Məsəl üçün, bu 2 ilə 3-ə ikisinə də İngilis yaza bilməzsən. Birinin İngilisini tutaq ki, 2-yə yazarsan, birini məsəl üçün yazarsan 6-ya və ya 9-a. Eyni ölkə ard-arda gələ bilməz. Deyə bu məlumatlardan istifadə edərək yarışın sonunda hansı iki ölkənin idmançıların tutduqları yerləri tapmaq mümkündür. Bu, Almaniya ilə Rusiyadır. Konkret bildirilir. Yerdə qalanların hamısı ehtimallıdır. Almaniya ilə Rusiya, o da Y variantı. 63'te. Mətnə əsasən Yapon idmançının yarışın neçənci yerdə bitirilməsi mümkün deyil. Dördüncü. Çünki həmin yerdə kim var? Alman var. Yəni 1 də versəydi səhv olacaqdı. 5 də versəydi o sözü, o da səhv olacaqdı. 7 sözünü desə də səhv olacaqdı. 8 sözünü desə də səhv olacaqdı. İndi bunların içində bir dənə 4 deyib denir, ona görə doğru variant seni seçirik. 64. Kanadalı idmançı yarışı 9-cu yerdə bitirdisə də, deyək Kanadanı 9-a yazsın. Bak Kanada bir idmançı ilə qatılmışdı. Rusu bilirəm, Almanı bilirəm. Yerdə qaldı 2 İngilis, bir dənə Yapon. Yəni bax bu İngilislərin ikisini də 2 ilə 3-ə yaza bilmərəm. Məcburam ki, İngilisin birini buraya yazdım. Ehtimal edirəm. Digər İngilis ya 2-də ya 3-də olacaq. Və bir dənə də Yaponumuz qalır. Belə olacaq. Bax. İngilis, Yapon və ya Yapon, İngilis. Amma 6-cı yer bu vəziyyətdə, əgər Kanada deyil 9-cu yerdədirsə də, onda ikinci, üçüncü yerləri İngilislə Yapon bölüşür. 6-cı yeri 100% biz İngilis yazacağıq bu şərt daxilində. Deyib belə olan halda ölkələrdən hansını təmsil edən idmançı bitirmiş ola bilər. 9-cu yerdə. 6-cı yerdə deyir kim ola bilər? 9-da deyir Kanada olarsa da 6-cı yerdə kim olacaq? 6-cı yerdə yalnız İngiltərə. Yəni yalnız bir A variantı. Bu da çətin test tapşırığı deyildi. Bunu bir dəfə də özünüz həll etməyə çalışın. Yerindən yəni formatda bir test tapşırığından imtahanda qarşılaşa bilərsiniz. Gəldik qohumluqla bağlı test tapşırıqlarına çox az rast gəlinən bir mətnin məntiqi təhlilinə aid olunan bir bölmədir. Amma çox az rast gəlinir. Çox istifadə olunmur. Burada da o ağız üsulu var. Onu yaza bilərsən və ya öz qohum əqrəbələrini də bu şəxslərin yerinə qoyub daha rahatlıqla tapa bilərsən. Görə bizə nə təklif edir? Deyir ki, qohumluq əlaqələri aşağıdaşlar məlumdur. Məmməd Şamilin atasıdır. Bax, bura yazıram Məmməd. Çalışın ən böyükləri bura yazar. Çalışın babadır, atadır. Məmməd. Şamilin deyir nə idi? Atasıdır. Deməli, bunun oğludur. Qısa yazıram oğlu. Şamil. Sonra Sevdanın əmisidir. Məmməd Sevdanın əmisidirsə də deməli Məmmədin bir dənə qardaşı var. Bilmirəm o kimdir, qardaşı. Onun qızı var, adı da Sevdadır. Burada deyir bax, Kamal Sevdanın atasıdır. Deməli buradakı bu qardaş dediyim Kamal imiş. Yəni Məmmədlə Kamal qardaş imiş. Ki, Məmməd Kamalın qızı olan Sevdanın əmisi düşür. Eynilə Kamal da Şamilin əmisi düşür.
Bunlar iki qardaşdılar. Bunların uşaqları bir-birinin əmisi düşürlər. Əm uşaqlarıdırlar. Sevdanın deyə əmisidir. Şamil deyə Əhmədin dayısıdır. Şamil Əhmədin dayısıdır. Şamil Əhmədin dayısıdırsa, deməli Şamilin bir dənə bacısı var. Bacı. Və onun da bir dənə uşağı var, Əhməd. Əhməd. Və səliqəsi oldu. Əhməd. Daha sonra nə deyib? Əhmədin dayısı Vəlinin əmisidir. Deməli, Şamilin bir dənə də qardaşı var. Qardaşı. Onun da uşağının adı nədir? Vəli. Nuriye, Kamal Sevdanın atası Həsənin dayısıdır. Kamal Sevdanın atası Həsənin dayısıdır. Deməli, bunların bir dənə bacıları var imiş ki, bayır düşürsə də. Onun da bir dənə uşağı var imiş, adı da Həsən imiş. Daha sonra deyir ki, Nuriye Acun'un bibisi. Nuriye. Deyir ki, Nuriye Acun'un bibisi atasının bacısı Həsənin xalasıdır. Nuriye Həsənin xalasıdırsa da deməli bu bacının bir dənə də bacısı varmış Nuriye və bu Kamal qardaşların. Və onun da Acun'un deyib bibisidir. Hə, yaxşı. Nuriye Acun'un bibisi düşürsə də Acun deməli ya Məmmədin ya da Kamalın qızıdır. Amma dəqiq bilmirəm. Bax Acun ya Məmmədin ya Kamalın qızıdır ki, Nuriye bunların nəyi düşür? Acun'un bibisi düşür. Həsənin də xalası. Hə də Nuriye ilə bir dənə bacı var ki, bunlar bacıdırlar. O bacının da uşağının adı Həsən deyilən Həsən Nuriye'yə xala deyəcək. Məsələ bundan ibarət. Bir dənə orada acını bilmirik. Məmmədlə ya da Kamalın ikisindən birinin qızıdır. Deyir Nuriye haqqında aşağıdaşlardan deyir hansı doğrudur? Məmmədin bacısıdır. Düzdür. Nuriye Məmmədin bacısıdır. Kamal Məmmədin qardaşıdır. Başqa bir dənə bacı var adı çəkilməyən, o da Məmmədin bacısıdır. Vəlinin xalasıdır, Əhmədin bibisidir. Yəni onlar bu sxemdən özü baxası ki, yəni səhvdir. 66-da nə deyir? Aşağıdaşlardan hansı mütləq səhvdir? Deyə bu 65-in digər variantlarına baxım, sonra deyəsiz ki, müəllim elə demədi. Vəlinin xalasıdır. Nuriye Vəlinin xalasının nədir? Bəlkə də ulu xalası falandır. Bunun qardaşının nəvəsidir bu. Mənim qardaşımın Məmmədin oğlunun uşağı Məmmədin bacısının bu qardaşı nəvəsi düşür. Vəli Nuriye'nin qardaşı nəvəsi düşür. Xalası düşmür. Əhmədin bibisidir. Nuriye Əhmədin hara bibisi olur? Şamilin bibisi ola bilər. Sevdanın bibisi ola bilər. O onun nəvəsidir. Mənim qardaşımın uşağının uşağı. Məmmədin nəvəsi Nuriye'nin nəyə düşür? Qardaşımın nəvəsi düşür. Uyğun gəlir. Yəni o birləri oxuyanda uyğun gəlmir. Kamalın anasıdır. Nuriye Kamalın anası deyil, bacısıdır. Yəni ona görə oxumadım rəhbəri. Şamilin xalasıdır. Nuriye Şamilin xalasıdır. Nuriye Şamilin xalası deyil, bibisidir. Nuriye ilə Məmməd bacı qardaşdılar. Şamil Məmmədin oğludur. Nuriye də mənim atamın bacısıdır. Mənim nəyim düşür? Bibim düşür. Xalam düşmür. Əgər bu bacı deyilən Həsən ki var, ha, onun yanında bir dənəsi olsaydı, hə, xalası düşərdi onun. 66. Aşağıdaşlardan hansı mütləq səhvdir? Sevda Həsənin dayısı qızıdır. Sevda Həsənin dayısı qızıdır. Sevda Həsənin dayısı qızıdır. Hə də bunlar bacı qardaş olduğuna görə bunların uşaqları bir-birinə əmi qızı, dayı qızı düşür. Yox, bununla hə də düz deyirəm. Sevda Həsənin dayısı qızıdır. Sevda Həsənin düz deyir, dayısı qızıdır. Bu da bunun bibisi oğludur. Biboğlu dayıoğlu düşürlər. Kamal Acunun dayısıdır. Kamal Acunun dayısıdır. Və o Acunu bilmirəm ki, bu Kamalın mı qızıdır, yoxsa Məmmədin mi qızıdır? Kamal Acunun dayısı yox, Kamal Acunun olsa əmisi ola bilər. Ki, Məmmədin qızı olsa, ya da ki, öz qızı ola bilər. Yəni, dayısı olmaq şansı yoxdur. Ya əmi olar, ya da öz qızı olar.
Bu mütləq səhvdir. Heç bir ehtimalı vermir burada. 66'da da B variantı, digər variantlarda bu sxema baxsanız, ağız usulü deyirlər. Bunun öhdəsindən gəlmiş olarsınız. Buradan növbəti sualımız 67-ci sualdır. Çox tələbənin öhdəsindən gələ bilmədiyi test tapşırığı, bəlkə də hamının axtardığı bir test tapşırığıdır bu. Ki, görək bunun izahı harda var. İnşallah ki, sizin diqqətinizə çatdıracaq. Sadəcə olaraq burada iki dənə blok var. A blokudur, bir də B blokudur. Hamı eyni mərtəbəyə yazmaq istəyir deyilən şərtləri. Amma fərqli bloklarda eyni mərtəbədə ola bilər. Bax, bir A bloku var, bir də B bloku var. Hərəsinin də 4 dənə mərtəbəsi var. Bax, birinci mərtəbə 2, 3, 4. Burada yazıram 1, 2, 3, 4. Nə təklif edir? Deyir ki, B blokunun birinci və dördüncü mərtəbəsində heç kəs yaşamır. 1 ilə 4-də heç kim yaşamır. B-də yalnız 3 ilə 2 yaşayır. L və K fərqli blokda eyni mərtəbədə yaşayırlar. L ilə DK fərqli, L ilə K fərqli, L ilə K fərqli blokda eyni mərtəbədə deyə yaşayırlar. T və M, T M-dən 2 mərtəbə aşağıda yaşayır. L ilə K fərqli blokda eyni mərtəbədə yaşayırlar. Fərqli blokda eyni mərtəbədə. Bax, K-nı bura verir. L-də bura verir. Bunu nəzərdə tutulmuş. Niyə yazacağım o bilər? T M-dən 2 mərtəbə aşağıda qalır. T M-dən 2 mərtəbə aşağıda qalır. T M-dən 2 mərtəbə aşağıda qalırsa, bax, T-ni buraya yazaram. M-i buraya yazaram. Başqa cürdə mümkündür. Yəni çox tələbə nə edir? M-i 4-ə yazır, aparır T-ni 2-yə. A blokuna yazır. Xeyr. Bizə demir ki, eyni blokdadır. F S-dən bir mərtəbə yuxarıda yaşayır. F S-dən bir mərtəbə yuxarıda yaşayır. Onu buraya yazmalısın məcbur. F S-dən bir mərtəbə yuxarıda yaşayır. M A blokunda ən yuxarı mərtəbədə qalır. Yazmışam 4-ə. K və F alt üst mərtəbələrdə qalır. K ilə F, düz deyirəm bu. K ilə F alt üst mərtəbələrdə qalır. Söz bitdi, bu qədər. Yəni sxemi belə qurmaq lazım idi. O sözsüz, yəni 2 dənə ehtimal yazsın, görsən alınmır, o birisində alınır. Yəni ilk cəhətdən biraz çətin ola bilər, o sözsüz tələbələr tərəfindən, amma ümumi sxem belə olur. Mətn əsasında aşağıdaşlardan hansı deyil mütləq səhvdir? S ikinci mərtəbədə yaşayır, iş adamın gözünə bu dəyir. S ikinci mərtəbədə yaşaya bilmez. Mümkünsüz bir şeydir. S ikiyə qoysan, baxarsan ki, heç bir şərt alınmır. S birinci mərtəbədə yaşayır. Elə cavab Y variantı olur. Çox da bunu uzatmaq istəmirəm. Keçid alıram 68-69-cu suallara. 68-də deyir ki, A, B, C, D, G, F şəxslərinin hər birinin bir avtomobili var. Bunlardan üçü ağdır, ikisi qırmızı, biri də deyil, qara rəngdədir. Məlumdur ki, bunu buradan pozaq. Çətin test deyil. B-nin və C-nin də avtomobilləri eyni rəngdədir. Biraz əlavə şərtləri var, onları qeyd etmək lazımdır. Yəni, ehtimallı sualdır. Cərgələri çoxdur da, yəni bir cərgəni yazmaqla tapmaq çətin olan məsələdir. Yazıram buradan A-dır, B-dir, C-dir, D-dir, Y-dir və F-dir. Bunlardan da üçü ağ rəngdədir. Buraya yazılmış 3 dənə ağ rəng var. Sonra 2 dənə qırmızı rəngimiz var. Bir dənə də qara rəngimiz var. Qara. B və C-nin avtomobilləri eyni rəngdədir. B ilə C-yə bir dənə ürək verdim. F-in və Y-nin avtomobilləri fərqli rəngdədir. F ilə Y fərqli rəngdədir. A-nın avtomobili ağ rəngdədir. Bu konkretdir. Bax, A-da ağdır. 3 dənə ağdan biri getdi qaldı nə? İkisi. Başlayırıq bundan sonra ehtimallarımızı yazmağa. Bu B ilə C cütlüyünə bir dəfə verərəm nə? A. Bunları ağ yazsam. A, A. Qalır əlimizdə 2 qırmızı, bir dənə də qara. İndi Y ilə F-i fərqləndirməliyəm axı. Birinə qırmızı verirəm, birinə qara. Eyni də bunun ikinci ehtimalı var. Buna qara verərəm, buna qırmızı verərəm. Onda bir dənə nəyimiz qalır burada? Bax, 2 dənə, 3 dənə ağımız gedib. Bir qırmızı, bir qara, qalır bir dənə qırmızı. O da bunun payıdır, qırmızı. Buradan da bunları təzdən köçürdüm, ikinci ehtimal alınsın. A, bu da olur A. Bu qırmızı,
Bunlar da qara. İndi başqa bir dənə ehtimal yazıram. Bayaqları bu B ilə C cütlüyünə ağ vermişdim. İndi isə həmin şeylərə qırmızı verək. Buna verdim qırmızı, buna verdim qırmızı. Qırmızılar getdi. Qaldı əlimizdə iki dənə ağ, bir dənə qara. Deyək, Y ilə F, bu A-dan onsuz da ağ idi. Deyir ki, Y ilə F bir-birindən fərqlənməlidir. Əlimizdə qalan da iki dənə ağdır, bir dənə qaradır. Onda birinə qara verirəm, birinə ağ verirəm. Və ya əksinə, birinə ağ verirəm, o birisinə qara verirəm. Onda bu hissəyə nə qalır? Bu hissə qalır bir dənə ağımız. Deməli, üç dənə bizdə ağ olmalıdır, iki dənə qırmızı, bir dənə də qara. Şimdi burada bir tane ağ yazdım. Burada kırmızı yazdıram. İkinci ihtimal yazmaktan ötəri. Kırmızı. Burada bir tane ağ. Ve bundan dört tane ihtimal ileri sürülür. Sen bunu indi daha kısa versiyada yazabilirsen. Mesela Y ile F demir fərqlidir. Kırmızı qara yazdım. Belə bir tane ok koyarsın. Ki yani bunların yerine dəyiş də baxa bilərəm. Amma məncə oradan 5-10 dənə saniyəyə görə risk almağa dəyməz. Elə belə yazıb gözün qabağında olmaq daha yaxşıdır. Çünki konkret sana bu bal verəcək. Deyil, mətnə əsasən aşağıdaşlardan hansı mütləq səhvdir? D'nin maşını deyil, qaradır. Gör D'nin maşınına varsa qara görürsən, qırmızı qırmızı da ağ ağdır. Ona görə də ola bilməz. Şey salaq 69-cu suala. Bu sual bir dəfə qəbula düşüb, bir dəfə də onlayna düşüb. Sınava. Deyir 4-dən 10-a qədər ədədlər. Bax 4, 5. Bu biraz çətinləşdirib, amma imtahan versiyası çox rahat idi. 6, 7, 8, 9, 10. Deyir 4-dən 10-a kimi ədədləri əslində belə səliqəli şəkildə düzülübmüş və başlayıb bunların yerini dağıtmağa. Dağılandan sonra deyir ki, 4, 8 və onlar arasındakı ədədlərin cəmi 25. Deyir 4 ilə 8 elə bir mövqedə durub ki, dağıdıb da bunların yerini. Bunların özlərini də götürsən və arasındakı rəqəmləri də götürsən, bilmirik, bir rəqəmdə ola bilər, bir neçə rəqəmdə ola bilər. Öz olar buradan götürülüb yazılmalıdır. Bir rəqəmdən də bir dəfə istifadə olunmalıdır. 4, 8, bunlar və bunların arasındakı ədədlər bir yerdə təşkil etməlidir nəyi? Cəmi, 25-i. Və 6 ilə 10 elə bir mövqedə olmalıdır ki, bunların özləri və aralarındakı rəqəm və ya rəqəmlər bir yerdə cəm olaraq 24-ü verməlidir. 25, 24. 7, 8 elə bir mövqedə durmalıdır ki, bunlar və bunların arasındakı ədədlərin cəmi 21 verməlidir. Buna uyğun olaraq biz də başlayacağıq ehtimallarımızı düzməyə. Bax, yazaram nəyi? Bax, 7 ilə 8 neçə edir? 15. Ortasına bir dənə 6 rəqəmini yazsam 21 cəmi verir. Onda 7 burada olsun, 8 burada olsun, ortada bir dənə 6 yazdım. İndi 6 ilə 10 elə bir mövqeydədir ki, 6 ilə 10'u toplasam 16, bunun arasında ne yazsak 24 edir? Elə 8'in özünü. Deməli, onda buradaymış. 4 ilə dediği 8 elə bir mövqeydədir ki, toplayanda 25 edir. Onda 4 də buradaymış. 2, 4, 8 özü 12, 7 ilə 6, 13 də buradan 25. O bunlar konkretdir. Yəni 4'ün yerini bildik. 7'ni bildim, 6'nı bildim, 8'i bildim, 10'u bildim. Qalır burada 5 ilə 9. Bundan çox ehtimal yaranır. Bax, bu 5 ilə 9'u buraya yaza bilərəm dərciyə. Daha sonra 5 ilə 9'u bu dərcənin önünə də yaza bilərəm. 5, 9, 4, 7, 6, 8, 10. Başqa necə yaza bilərəm? Bax, bu 7, 6, 8, 10 var ha. İlkin aldığım bu ədədi, bu 4, 7, 6, 8, 10 var ha. Bu ilkin ədədi tərsinə də yaza bilərəm. Onsuz cəm dəyişmir ki. 11, 6, 1, ortada 8, yenə yəni bizə gəlib 24'ü verəcək. Və bu cərgəni ilkin aldığım, o buradan bura kimi olanı. Eyni də tərsinə də yaza bilərəm. Yəni yaza bilərəm nə? 10, daha sonra 8, 6, 7, 4, həmin o 5 ilə 9'u burada yaza bilərəm. Eyni o 5 ilə 9'u əvvələ yazıb, 5, 9, 10, 8, 6, 7, 4, belə də yazmaq olar. Və yaxud ki, bu 5 ilə 9 var ha. Onları tək-tək də birini cərgənin əvvəlinə, birini sonuna yaza bilərəm. Məsəl üçün yaza bilərdim ki, bax buradan 5 burada olsun, 9 burada olsun. Bax buradan gördüyüm bu ədədləri də buradan bura kimi. Bir ortaya. 4, 7, 6, 8,
10. Bakın yine diyelim. İmtahan sualı bu kadar ehtimallı değildir. 9'u buraya yazsam. 5'i buraya yazsam. 4, 7, 6, 8, 10. Yine de bu cərgədə eləyə bilərəm. 5'i buraya yazsam. 9'u buraya yazsam. Bu cərgəni belə götürdürüm. 10, 8, 6, 7, 4. 9'u bura, 5'i buraya yazsam. Bu cərgəni bir də yaza bilərəm. 10, 8, 6, 7, 4. İndi deyəcəksiniz, bu versiyanın yazmanın nə önəmi var? Ümumi bu sual haqqında elə bir sualı, üç sual ağırlığına gətiriblər. Əsl odur ki, sən bunun mahiyyətini başa düşür, nə cür şeylər edə bilər. Sualı əzbərləməklə deyil. 8 ədədi neçənci yerdə ola bilər deyir. 8 ədədi, bax, məsəl üçün, burada 1, 2, 3, 4-cü yerdə ola bilər. Sonra harada görə bilərəm? 1, 2, 3, 4, 5, 6-da ola bilər. 8, 1, 2-də ola bilər. Daha sonra 8, 1, 2, 3, 4'te olabilir. Yazmışam onu. Daha sonra 8 harda olabilir? 1, 2, 3, 4, 5'te olabilir. 4, 5, 6 ile bunu da B variantında görmüş olur.